Uzun illər Sabiq Rabitə Naziri Əli Abbasovun müavini olmuş İltimas Məmmədova yeni vəzifə verilib. O, ötən il Xüsusi Rabitə və İnformasiya Təhlükəsizliyi Dövlət Xidmətində şöbə rəisi təyin olunub. 2005-ci ildən Rabitə və İnformasiya Texnologiyaları Nazirinin müavini, daha sonra birinci müavini olmuş İltimas Məmmədovun adı cəmiyyətə Rabitə işindən də tanışdır. Cinayət işi materiallarında İltimas Məmmədovun paket şəklində aylıq 30.000 manat aldığı yazılırdı. İstintaqda dindirilən Məmmədov bu məbləği aldığını təsdiqləmişdi. Nazirliyin aparat rəhbəri Vidadi Zeynalov mənə əvvəllər paket şəklində ayda 15.000 manat, daha sonra isə qısa müddət ərzində 20.000 manat, son bir ildə isə 30.000 manat pul verib. Lakin Məmmədov həmin pulların konkret olaraq hansı mənbələrdən daxil olmasından məlumatlı olmadığını deyib. İltimas Məmmədovun dediyinə görə o bir dəfə Nazir Əli Abbasovdan bu haqda soruşub. Nazir isə ona belə cavab verib ki, işçilərə aylıq paket verilməsi razılaşdırılmış məsələdir, yəni narahat olmağa dəyməz. Rabitə işi üzrə həbslər Eldar Mahmudovun rəhbərlik etdiyi keçmiş Milli Təhlükəsizlik Nazirliyindəki əməliyyatlardan sonra başlamışdı. O zaman Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin vəzifəli şəxsləri saxlanıldı. Nazirlikdəki həbslərin MTN işi ilə bağlı olduğu deyilsə də, açılan cinayət işinin motivi xüsusilə külli miqdarda dövlət əmlakının mənimsənilməsi idi. Rabitə işinin istintaqında şahid kimi dindirilən Nazir Əli Abbasov və müavini olmuş İltimas Məmmədov bütün israrlara rəğmən məhkəməyə gətirilmədi. O zaman həbs edilən rabitəçilərin işində başçı kimi Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin aparat rəhbəri olmuş Vidadi Zeynalov göstərilirdi. Rəsmi məlumatlarda qeyd edilirdi ki, nazirə və nazir müavininə qeyd edilən məbləğlərdə paketi məhz Vidadi Zeynalov qeyri-qanuni yollarla əldə edilmiş vəsaitdən verirdi. Vidadi Zeynalov məhkəmə gedişində bunu etiraf edirdi, amma əlavə edirdi ki, bütün bunlardan rəhbərliyin nazirin də xəbəri olub. Vidadi Zeynalov sual edirdi ki, niyə Əli Abbasov, İltimas Məmmədov eyni pulu alıblar, xərcləyiblər, amma məsuliyyətdən kənarda qalıblar. O niyə həbs edilmədi? Niyə ən azı obyektivlik üçün İltimas Məmmədov şahid kimi gətirilib dindirilmədi? Məhkəmə kimdən və niyə çəkinir? Bakı Ağır Cinayətlər Məhkəməsində işə baxan hakim Əfqan Hacıyev, Əli Abbasovun və İltimas Məmmədovun məhkəməyə gətirilməsini təmin etmədi. Vidadi Zeynalov 2017-ci ildə Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 13 il həbs cəzası aldı. Onunla birlikdə daha 10 nəfər məsuliyyətə cəlb edildi. Bu hökmdən bir neçə ay sonra Bakı Apellyasiya Məhkəməsi Vidadi Zeynalovun cəzasını 4 ilə endirdi. Digər şəxslərin də cəzaları azaldıldı. Hazırda həmin iş üzrə həbs edilən şəxslərin hamısı azadlıqdadır. Keçmiş nazir müavini İltimas Məmmədov isə nəinki məsuliyyətdən kənarda tutuldu, üstəlik yeni vəzifə ilə mükafatlandırıldı.